Salam hörmətli kanal izləyicilərimiz. Mən sizə bu günləri Xırdalanın dairəsinə yaxın mərkəzi yolun tam üstündə yerləşən 16 mərtəbəli binanın 8-ci mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmə mənzil təqdim edirəm. Ümumi sahəsi 75 kvadratdır. İlk növbədə mətbəximdən başladıq çəkiliş etməyə. Mənzilimiz təmirdən yeni çıxır. Radiatorlar quraşdırılıb. Gördüyünüz kimi Heydər Əliyev prospektidir. Bütün marşrutlar buradan hərəkət edir. Və burada eyvanı da var. Homeopat da quraşdırılıb burada. Qazın sayğacını görürük. Bina yaşayışlı binadır. İki lifti var, ikisi də işləkdir. Bura mənzilimizin giriş hissəsidir. Burada böyük belə bir şkaf da yığa bilərsiniz. Burada giriş qapısı yerləşir. Burada sanitar qovşaq yerləşir. Sanitar qovşağın aksesuarları gördüyümüz kimi quraşdırılır. Burada yerləşir qonaq otağı. Təmir də yaxşı təmirdir. Qiymət 81.500 manatdan ibarətdir. Real alıcılara cüzi endirim nəzərdə tutulur. Burada isə yerləşir ikinci otağımız. Bu arada siz evinizi mülkünüzü satmaq istəyirsiniz, birlikdə olan növbə əlaqə satırsınız. Evinizi mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Bu və yaxud da digər evlərimizlə, mənzillərimizlə bağlı liftə növbə qoyulacaq. Zəng edib ətraflı məlumat ala bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın ki, yeni evlər, mənzillər çəkdik üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Burada isə yerləşir 3-cü otağımız. Uşaq yataq otağı. Bina yeni binadır. 16 mərtəbəli bina 8-ci mərtəbəsidir. Çıxarışlı binadan ibarətdir. Çıxarış sadəcə olaraq 3-4 ay ərzində veriləcək. Hal-hazırda şirkətin müqaviləsidir. Sənədlər hazırlanıb. Yəni ki, qupsa üçün. Bugünə bu qədər, sağ olun.